Salam, Real Interview-a baxırsınız. Real Interview-da biz İsrail-Azərbaycan münasibətlərini müzakirə edəcəyik və bildiyiniz kimi İsrail-Azərbaycan münasibətlərinə toxunanda birbaşa olaraq əvvəla onu deyim ki, sizə 1991-ci ildən 25 dekabr tarixində Azərbaycanın müstəqilliyini İsrail tanıyıb. Yəni bir aydan təqribən sonra artıq bu müstəqillik tanınmağın 28 ili tamam olacaq və ümumiyyətlə bu illər ərzində Azərbaycan-İsrail münasibətində nələr baş verib və hazırda münasibətlər hansı səviyyədədir? Biz müzakirə edəcəyik Ariye Gutla. Bu, İsraildə Bakı Beynəlxalq Multikulturalizm nümayəndəliyinin mərkəzinin rəhbəridir, politoloqdur və Azərbaycanla ümumiyyətlə çox yaxın bir adamdır. Xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun, minnətdaram sizə. Mən xatırlatdım, 28 il artıq tam olaraq İsrailin Azərbaycan müstəqil tanınmasını və o cümlədən də bu çox böyük və ilk ölkələrdəndir ki, Azərbaycan müstəqilini tanıyıb. Necə qiymətləndirərdiniz ümumiyyətlə bu illəri? Çox sağ olun, minnətdaram ilk öncə ona görə ki, doğrudan da siz maraqlı və tarixi bir hadisəni xatırlatdınız. İsrail demək olar ki, Azərbaycan müstəqilini tanıyan 4-cü ölkədir. Və bu baxımdan bu 28 il ərzində faktik olaraq bugün İsraillə Azərbaycan əlaqələrini dəyərləndirəndə və qiymətləndirəndə onu deyə bilərik ki, siyasi baxımdan bugün İsrail-Azərbaycan əlaqələri, siyasi əlaqələri və siyasi dialoq ən yüksək səviyyədədir. Yəni, bütün biz bugün bunu, yalnız mən deyil, İsraildə olan həm siyasi elita, həm hərbi elita, həm İsraildə yaşayan Azərbaycan kökənli insanların əksəriyyəti bunu bildirir ki, bugün İsrail-Azərbaycan arasında siyasi dialoq ən yüksək səviyyədədir. Və bütün Avrasiya ölkələrini götürsək, İsraillə Azərbaycan olan əlaqələr və ümumiyyətlə müsəlman dünyasında Azərbaycan ən yaxın ölkədir İsrail üçün. İqtisadi baxımdan bizim əlaqələrimiz də çox yaxşıdır. Demək olar ki, bizim ticari dövriyyəmiz 3 milyarda yaxındır. Əksər burada həm neftlə bağlıdır. Bilirsiniz ki, biz İsraildə işlədiyimiz neftin və benzinin 65% Azərbaycan benzinidir. Eyni zamanda həm iqtisadiyyat, həm İsrail şirkətləri Azərbaycan iqtisadiyyatında investisiya qoyur, həm bu kənd təsərrüfatında özünü büruzə verir, həm IT texnologiyalarında, yüksək texnologiyada özünü əks etdirir. Və bu baxımdan biz çox maraqlıyıq ki, bu əlaqələr həm akademik səviyyədə olsun. Yəni, çox önəmlidir ki, akademik əlaqələr də yaransın. Hələ bu yaxında bilirsiniz ki, Bakı Dövlət Universitetinin mən də bu universitetin məzunu olmuşam və biz orada Xalon Universitetinin rektoru ilə görüşdük və mən bilirəm ki, artıq bu əlaqələr başlayır. Bu baxımdan və biz hər zaman bunu söyləyirəm ki, baxmayaraq ki, ölkələr arasında həm iqtisadi əlaqələr var, həm iqtisadi maraqlar var, həm siyasi maraqlar var. Amma ən önəmlisi bizim bu münasibətlərdə bu insani dialoqdur, insani faktordur. Bugün İsraildə faktik olaraq 80 minə yaxın Azərbaycan kökənli insan yaşayır. Bugün Azərbaycanda 25 minə yaxın Yahudi diasporası fəaliyyət göstərir. Və hər zaman Azərbaycana gələndə həm ayrı-ayrı müxtəlif nümayəndələr heyəti içində və ayrı-ayrı müxtəlif İsrailləri bura dəvət edəndə hər zaman onlar burada İsrail və Yahudi diasporasının nə qədər yüksək səviyyədə, yəni dövlət tərəfindən qorunduğu və eyni zamanda dəstəklədiyini görürlər. Bu faktdır ki, bugün Bakının özündə iki sinagog Azərbaycan dövlət tərəfindən tikilib və bu özü özlüyündə həm də İsrail-Azərbaycan münasibətlərini özündə ehtiva edir. Belə bu əlaqələrə danışdınız, insan faktoruna danışdınız. Mən bu diaspora məsələsinə danışdınız ki, bu Azərbaycanda İsrail diasporası var və bizim Azərbaycan kökənli insanların İsraildə yaşaması var. Bu diaspora olan əlaqələri ilə bağlı olaraq bir danışaq. Çünki bizim hər iki ölkənin diaspora çox böyük bir ehtiyacı var. Xüsusən də Azərbaycanın ki, bu Ermənistanla bağlı olaraq məsələdir. Belə deyək də, bilirsiniz, Azərbaycan diaspora hərəkatı, mən də elə Azərbaycan diaspora hərəkatının aktiv üzvlərindən olmuşam və yaranmasında, inkişaf eləməsində hər zaman dəstək olmuşam bu işlərə. Deyim də, bilirsiniz, mən hər zaman deyirəm, ola bilər ki, bir ölkədə 2-3 təşkilat ola bilər və bu normal bir faktordur. İndi bugünkü diaspora komitəsinin rəhbərliyi də
düşünür ki, bugün bir təşkilat deyil, 2-3 təşkilat bir yerdə çalışa bilər, lazım olsa bir-birinə dəstək də verə bilər. Bu belə də olmalıdır. Yəni, faktik olaraq bizdə burada məsələn çox yaxşı və çox gözəl Amerika yahudilərinin təcrübəsi var. Bugün məsələn Kongresdə iki əsas təşkilat işləyir, yahudi təşkilatları işləyir. Biri American Jewish Congress, biri də American Jewish Committee, o birisi isə AIPAC təşkilatıdır. Bunlar ikisi Kongreslə çalışır. Yəni ola bilər 2-3 təşkilat ola bilsin. Əsas məqsəd, əsas meyyar Azərbaycan üçün çalışmaqdır. Və ona görə bu baxımdan bizim bugün məsələn İsraildə Azərbaycanı həm Azərbaycan diasporası ilə bərabər Azərbaycanı sevən insanlar da var. Yəni bunlar ekspertlər də ola bilər, bunlar jurnalistlər də ola bilər, bunlar siyasi xadimlər də ola bilər. Burada mən bizim Azərbaycan diasporasına həmişə dəstək olan İsrailin keçmiş müdafiə naziri və biz çox inanırıq ki, gələcək müdafiə naziri Avigdor Libermanla çox yaxşı əlaqələrimiz var. Bu əlaqələr strateji xarakter daşıyır. Və Azərbaycan diasporasının yaranmasında, formalaşmasında Avigdor Libermanın çox böyük, yəni Azərbaycan prezidenti ilə bərabər çox böyük bir rolu var. Və onlar hər zaman, yəni belə deyək də, diaspora yalnız özümüz görüşüb, özümüz danışıq olmasın. Diaspora siyasi elit ilə əlaqəli olmalıdır. Diaspora eyni zamanda mass media ilə bağlı olmalıdır. Və biz, bizim komanda çalışır ki, bu baxımdan həm İsraildə olan siyasi elit ilə bağlı əlaqələrimiz olsun, həm media ilə iş olsun. Bu çox önəmli, bu iki əsas məsələ mən düşünürəm ki, hər bir Azərbaycan diasporasının uğur formulasıdır. Mən bunu belə görürəm. Yəni bu iki komponent bizdə olan zaman demək olar ki, Azərbaycanın rolu, Azərbaycanın gücü İsrail mass mediasında, İsrailin public opinionında biz onu hiss edə bilərik. Məsələn, bir fakt deyim ki, mən şəxsi olaraq yəni Jerusalem Post qəzetində demək olar ki, 2 ilə yaxın demək olar ki, 45 məqaləm çap olunub Azərbaycanla bağlı. Bu həm Azərbaycan-İsrail münasibətləridir, həm Azərbaycanda multikulturalizm məsələsidir, həm tolerantlıqdır, həm məsələn bu yaxında bilirsiniz ki, bu dini forum oldu, burada dini liderlərin forumu oldu. Onunla bağlı mən bir məqalə yazdım. Eyni zamanda da məsələn cənab prezidentin Jide ilə bağlı yahudi liderlə görüş zamanı məsələn o hissəni mən Jerusalem Post-da çap etdim. Yəni o faktları biz orada məsələn İsraildə diaspora olaraq, yəni eyni zamanda Azərbaycanı sevən insanlar olaraq İsrailin public opinionu çatdıra biliriksə, bu özü özlüyündə bizim uğurumuz deməkdir. Mən hesab edirəm ki, və bu uğur üstündə dayanmaq lazım deyil. Mən hər zaman deyirəm, nə qədər edirik azdır. Bundan da böyük iş və fəaliyyət göstərmək lazımdır. Həm də ki, bu fəaliyyət bir qədər genişlənsə daha yaxşı olar. Çünki hansı istiqamətdə mən onu nəzərə tuturam. Bu müxtəlif ölkələrdə ki, erməni, qondarma erməni soyqırımını qəbul etdirmək istəyirlər. Sizin dediyinizə qüvvə odur ki, yəni bu fəaliyyət sonda özü özlüyündə məhz erməni genosidinin İsraildə tanınmaması ilə bağlı. Mənim çox yaxşı Türkiyə səfirliyinin əlaqələrim var İsraildə. Və biz hər zaman Türkiyə səfirliyinin, indi səfir yoxdur, səfir müavini var orada. Biz onunla tez-tez görüşürük və hər zaman onunla görüşürəm, mən ona açıq bunu deyirəm. Deyirəm ki, burada Azərbaycan diasporası olmasa İsraildə və Azərbaycanın faktor olaraq, yəni İsrail xarici siyasətində Azərbaycan faktor olmasa, bu qondarma genosid açıq aydın Knessetdə keçirilmişdi. Onun əsl gücü, yəni onun tanınmaması məhz bizdən asılı oldu. Həm Azərbaycan diasporasının, həm də eyni zamanda Azərbaycan faktorunun İsrail xarici siyasətində ehtiva olunması ilə bağlıdır. Yer gəlmişkən, bu Azərbaycan evi də var orada. Siz onu çox sağ olun ki, siz onu xatırlatdınız. Hələ bizim Azərbaycan diasporasının nəticəsi olaraq bizim bugün İsraildə Azərbaycan evimiz var. Bu doğrudan da bizim diasporamızın, bizim insanların böyük bir əməyidir. Amma bu boş yerdə yaranmıyor. İnanın bizə, ona görə ki, bu Akko şəhərində yerləşir, İsrailin Akko şəhərində yerləşir. Bu şəhərdə demək olar ki, 70 min, 80 min insan yaşayırsa, onun 20-25% Azərbaycan kökənli insanlardır. Və bu da bizim insanlarımızın, bizim diasporasımızın fəaliyyəti nəticəsi oldu. Elə də oldu ki, və mənim çox yaxın dostum, Azərbaycan evinin rəhbəri Şirin Nexamiya Mixayeli ilə təklif etdik Akko şəhərinin merinə, gəlsin Azərbaycanı öz gözləri ilə görsün.
Və sağ olsun, yəni burada Prezident Aparatının ictimai siyasi şöbəsi bizə çox böyük dəstək oldu bu işdə. Merik Azərbaycana gəldi, Şimon Lankriv, yəni bu insan heç bir Azərbaycanla bağlı olmayan bir insandır. Gəldi, öz gözü ilə gördü, Azərbaycanda tolerantlığı, multikulturallığı gördü. Eyni zamanda burada Yahudi diasporasının nə qədər normal şəraitdə və çox gözəl şəraitdə yaşadığını gördü. Necə ki, Prezident burada və birinci xanım burada faktik olaraq Yahudilər üçün sinagoglar tikib və bu fakt olaraq İsrail dövləti tərəfindən çox yüksək qiymətləndirilir. Yəni, dünyada bu fakt olaraq demək olar ki, presidenti olmayan bir faktdır. Və İsrailə dönəndən sonra məni və Şirin Nexamiya Mixayeli dəvət etdi. Dedi, bilirsiniz nə var? Mən bu gözəlliyi Azərbaycanda gördüm. Mən vətənpərvərliyi, qonaqpərvərliyi və Yahudi xalqına olan münasibəti gördüm. Mən Yahudi olaraq Azərbaycan insanı üçün, Azərbaycan kökənli insanı üçün nə edə bilərəm? Biz də çox düşündük və mən Şirin müəllimlə bərabər təklif etdik ki, biz ilk dəfə olaraq İsraildə Azərbaycan evini yaradaq. Və bugün, deməli, üstündən 3 il keçib, bugün inşallah hamınızı dəvət edirəm, gəlin, öz gözünüzlə görün. Bugün İsraildə böyük qürur hiss edə bilərəm ki, bunu həm Diaspora Komitəsinin rəhbəri Fuad müəllim də gördü, gəldi öz gözləri ilə gördü ki, doğrudan da bu ev var. 240 kvadrat metri Azərbaycan evi fəaliyyət göstərir. Və biz də dedik ki, bu Diaspora üçün çox gözəl bir platformadır. Bu sözdən irəli gələrək, onu da deyim ki, məsələ Şimon Lankrinin, yəni İsrailin Akko şəhərinin merinin dəstəyi ilə biz fevral ayında və eyni zamanda Heydər Əliyev fondunun dəstəyi ilə və Prezident Administrasiyasının dəstəyi ilə bərabər biz Xocalı ilə bağlı çox gözəl bir tədbir keçirdik. Xocalı ilə bağlı anım günü keçirdik. Orada həm sənədli bir fotosərgi keçirdik və İsrailin Knessetinin nümayəndələri vardı, İsrail nazirləri vardı, İsrailin siyasi ekspertləri, hamı bu gözəl bir tədbirdə iştirak etdi. Və sözümü nəyə gətirəm ki, yəni bu tədbiri Ariye Qut ya Şirin Nexamiyev Mixayeli deyil, Xocalı anım gününü Akko şəhərinin meri Şimon Lankri keçirdi. Bu özü özlüyündə onu göstərir ki, nə qədər, yəni biz nə qədər çox çalışsaq, nə qədər bu işləri düz qursaq, artıq bizlərin ora çalışmağa ehtiyacı olmayacaq. Bu işləri İsraillər özləri edəcək. Yəni bu bir gözəl bir misaldır ki, və bugün Azərbaycan evi faktiki olaraq Azərbaycan dövlətinin bir manatını xərcləmədən İsrail dövlətinin büdcəsindən tikilmiş bir evdir. Bu bizim, mən hesab edirəm ki, uğur formalarından biridir. Və bundan da başqa böyük işlər görmək hər zaman olar. Elə böyük işlərdən biri də jurnalistlərin səfərləri ilə bağlıdır. Həmin media nümayəndələri Azərbaycanda olmuşdular. Bütün tək bu Azərbaycanın gözəlliyi, inkişafı ilə bağlı deyil. Onlar həm də bizim problemimiz olan Qarabağ məsələsini də tam yerindən, o cəbhə bölgəsindən bunu araşdırmışlar və göstərmişlər. Elədir. Çox sağ olun bu suala görə. Doğrudan da biz bunu aprel ayında Prezident Aparatının İctimai Siyasi Şöbənin dəstəyi ilə bizə bu işlərdə yardım oldu. Həm də bunu açıq deyim. Yəni burada Müdafiə Nazirliyinin dəstəyi olmasaydı, məhz hərbi zonaya gedmək və onu göstərmək çox çətin olardı. Və mən buraya Jerusalem Post qəzetinin müxbirini, İsrail Hayom qəzeti, yəni bu da İsrailin ən böyük qəzetlərindəndir və baş nazirin çox yaxın qəzetlərinə biri hesab olunur. Və Ay24 beynəlxalq kanalının müxbirini və operatorunu gətirmişdik və beləliklə biz düşündük ki, bunları Azərbaycanın, Bakının gözəlini göstərməklə bərabər eyni zamanda Azərbaycan insanının cəbhə bölgəsində necə yaşamasını da göstərmək önəmlidir. Və belə bir proyekt ortaya çıxdı və biz demək olar ki, Cocuq Mərcanlıda olduq, Lələtəpədə olduq, Füzuli rayonunun aşağı Əbdürahmanlı kəndində olduq. O kəndin bir hissəsi Azərbaycan əskərlərinin əlindədir, bir hissəsi erməni okupasiyasındadır. Və demək olar ki, biz onlarla 200 metr aralı dayanmışdıq. Və mən hər zaman düşünürdüm ki, biz bunu İsrail mətbuatına yalnız bu metoda çatdıra bilərik. Yəni, müxbir gəlir, öz gözləri ilə bu faciəni görür. Müxbir gəlir, burada Azərbaycan insanının nə qədər zülüm çəkdiyini, əziyyət çəkdiyini onun öz dilindən eşidir.
Bu fakt olarak İsrail mətbuatında 6-7 qəzetlərdə çap olundu. Eyni zamanda İsrailin Ay24 beynəlxalq kanalında 4 reportajla əks olundu. Bunun özü özlüyündə bir daha mən o sözümə qayıdıram. Yəni biz diaspora deyəndə yalnız Novruz bayramı ya deyək ki, Azərbaycan müstəqillik bayramı deyil. Eyni zamanda media ilə çalışmalıyıq. Yəni diaspora ki, bu biz burada bir Yahudi təcrübəsi var da, biz indi İsraildə yaşayırıqsa o təcrübəni ələ keçirmişik. Yəni faktik olaraq bu belədir. Sən siyasi elita ilə əlaqə qurmursansa, sən siyasi elita ilə çalışmırsansa, elə biz indi mən ta ki cənab Libermandan biz bu əlaqələri qurmasaydıq, bugün deyək ki, Libermanın partiyası eyni zamanda İsrailin xarici siyasətində Azərbaycan faktorunu İsrail meydançasına gətirdi faktik olaraq. Liberman bunu gətirdi. Biz bunu gizlətmirik, biz bunu açıq deyirik. Və o biri tərəfdən biz media ilə çalışmırıqsa, onda bu diasporanın heç bir əhəmiyyəti yoxdur. Mən bunu belə görürüm. Ona görə biz hamımız çalışmalıyıq. Önəmli deyil bunu Ali edir, Şirin edir ya Əli edir. Burada önəmlisi odur ki, əsas meyar, əsas ideya həm bir tərəfdən siyasi elitanın güclənməsini, siyasi əlaqələrin güclənməsi lazım. O biri tərəfdən media ilə əlaqə lazım. Bu ikisi bir yerdə olanda doğrudan da diasporanın uğur formulası ortaya çıxır. Həm də ki, bir məsələni də deyək, bu Azərbaycanda İsrail səfirliyinin fəaliyyətə başlaması ilə bağlı olaraq artıq 11 il dönümünə az qalıb. O da çox qısa müddətdən sonra, 93-cü ildən bu yana fəaliyyət göstərir səfirlik. Dediniz ki, İsrail istəyir ki, Azərbaycan səfirliyi orada fəaliyyət göstərsin. Oyuna bağlı olaraq, təbii ki, işlər təbii, o görüləcək və oyuna da bağlı sizin fikirləriniz var ilə. Bilirsiniz, aydındır ki, burada mən yalnız öz adımdan deyil. Yəni, mən inanıram ki, İsraildə 70 min, 80 min Azərbaycan kökənli insan yaşayırsa, onların hər biri çox istərdi ki, Tel Əvivdə Azərbaycan bayrağı dalğalansın. Bunu hər birimiz istəyirik. Onu açıq deyim və bunu mən gizlətmək fikrim yoxdur. Bugün İsraildə tutaq ki, Türkiyənin, Yordaniyanın, Misrin, Qazaxıstanın və Üzbəkistanın səfirliyi fəaliyyət göstərir. Amma bu ölkələrin, dediyim ölkələrin İsraillə olan əlaqələrini Azərbaycan-İsrail əlaqələri ilə və münasibətləri ilə müqayisə etsək, göylə yer arasında böyük bir fərqdir. Ona görə ki, bizim əlaqələrimiz həm strateji xarakter daşıyır və bizim əlaqələrimiz həm də insani xarakter daşıyır. Bu baxımdan dostluq, yəni tərəfdaşlıq xarakteri daşıyır. Bu baxımdan Azərbaycan səfirliyinin olmaması aydındır ki, bizim üçün problemlər yaradır. Bunu biz gizlətmirik. Amma biz başa düşürük ki, və yalnız biz deyil, İsrail dövləti çox gözəl anlayır ki, Azərbaycan çox çətin geosiyasi regionda yerləşir və burada mürəkkəb geosiyasi oyunçular mövcuddur. Və bu oyunçular çərçivəsində İsraillə əlaqələr qurulubsa, İsraillə bu əlaqələr strateji xarakter daşıyırsa, səfirliyin olub-olmaması artıq önəmli deyil. Amma aydındır ki, hər birimiz biz çox istərdik ki, bu səfirlik fəaliyyət göstərsin. Ermənistanla bağlı onu bilirsiniz ki, Ermənistan bir neçə ay bundan əvvəl açıq aydın bildirdi ki, onlar İsraildə səfirliyi açmaq istəyirlər və mən həm İsrail mass mediasına, həm Azərbaycan mass mediasına bunu bildirdim ki, onların İsraildə səfirliyin açılmasının birinci səbəbi İsrail-Azərbaycan əlaqələrinin olmasıdır, münasibətlərin ən yüksək formada olmasıdır. Bu onları qıcıqlandırır, bu onlara çox böyük zərər vurur onların dediyi qədər. Və bugün İsraildə Azərbaycan səfirliyi olmasa, Ermənistan bugün səfirliyi açmaq istəyir. Ermənistanda bugün pis yaxşı diaspora fəaliyyət göstərir ermənilərin. Baxmayaraq ki, onlara 10 minə yaxındır. Amma onlar da siyasi baxımdan çox aktivdir. Və erməni kilsəsi fəaliyyət göstərir. Biz bu baxımdan işlərimizi elə qurmalıyıq ki, bu faktorlar, bu komponentlər ola-ola Azərbaycan-İsrail strateji münasibətlərlə heç bir zərbə vurulmasın. Və bizim diaspora olaraq, bizim Azərbaycanı sevən insanlar baxımından əsas rolumuz, əsas missiyamız odur ki, bu münasibətləri qorumaq, inkişaf etdirmək və daha güclü etməkdir.
Təşəkkür edirəm və həm də ki, ümumiyyətlə Ermənistanı da xatırlatmaq lazımdır ki, həmin o Nijdə məsələsində siz də toxundunuz. Bu səfirliyi də açanda, açmaq istəyəndə də onlara bu məsələyi xatırlatmaq lazımdır. Məs Nijdə necə faşizmə və bizim Həmzə Sadıqov, yəqin ki, siz onun haqqında eşitmişsiniz, Yahudi uşaqlarının və Yahudi ailələrinin bir çoxunu məs faşizmə. Həmzə Sadıqovun tarixi mənim ilk dəfə Jerusalem Post qəzetində yazdığım bir məqalə ilə başladı. Bugün mən Həmzə Sadıqovun oğlu Firdovsu Sadıqovla çox yaxşı əlaqələrdəyik və mən çox çalışıram ki, bu yaxınlarda Həmzə Sadıqova ilk Azərbaycanlı olaraq Holokost Muzeyində Pravidnik Mira adı verilməsi üstündə mən demək olar ki, 4 ay yaxındır ki, çalışıram. Və mən çox inanıram ki, Həmzə Sadıqovun adı Holokost Muzeyində əks olunacaq. Dostluğumuz və əlaqələrimiz İsrail-Azərbaycan münasibətləri məhz həmin o kökləri gəlib çıxır, onun da dərinə gəlib çıxır. Belə, hörmətli tamaşaçılar, Real İntervini yekunlaşdırırıq və xatırladım ki, bizim qonağımız İsraildə Bakı Beynəlxalq Multikulturalizm Nümayəndəliyi Mərkəzinin rəhbəri politoloq Ariya Qutu idi və Azərbaycan-İsrail münasibətlərində çox böyük əməyi və çox böyük istəyi olan bir insandır. Biz sizinlə sağolaşırıq və növbəti Real İntervini görüşərik.